Yeni Kaledoniyalı senator Fransanı müstəmləkəçiliyi qanunləşdirməkdə ittiham edib. Senator Fransanı bu məsələ ilə bağlı adekvat addımlar atmağa çağırıb. Yeni Kaledoniyanın Fransa Senatında təmsil edən senator Robert Hovye parlamentin yuxarı palatasında çıxışı zamanı hökuməti Fransanın müstəmləkəçilik siyasətini davam etdirməkdə və bunu qanuniləşdirməkdə ittiham edib. Fransa hökuməti 1998-ci ildə əldə edilmiş razılığa zidd olaraq müstəmləkəçilik məskunlaşmasını qanuniləşdirir. Qərəzlik bugün müzakirələrin nəticəsiz qalmasına səbəb olur. Dövlət anlamalıdır ki, ağıllı addımların atılmasının vaxtı çatıb. 1774-cü ildə İngiliz səyyah James Cook tərəfindən kəşf edilmiş Sakit Okeanın cənub-qərb hissəsində adalar qrupundan ibarət olan Yeni Kaledoniya 1853-cü ildə fransızlar tərəfindən zəbt edilib, yəni Fransanın müstəmləkəsinə çevrilib və artıq 170 ildir Yeni Kaledoniyada yaşayan Kanakilər dəfələrlə Fransa hakimiyyətinə qarşı üsyan qaldırsalar da hər dəfəsində bu aborigenlər üçün uğursuzluqla nəticələnib. Fransanın uzun illərdir davam edən müstəmləkəçilik siyasəti sayəsində adanın demografik vəziyyəti fransızların lehinə süni şəkildə dəyişdirilib. Hazırda aborigenlər ada əhalisinin yalnız 40%-ni təşkil edir. Senator Robert Hovye onu da bildirib ki, Fransanın Yeni Kaledoniyada keçirdiyi sonuncu referendum BMT tərəfindən qəbul olunmayıb. Bu isə Yeni Kaledoniyanın dekolonizasiya olunmalı olan ərazilər siyasından çıxarılması üçün Fransanın bir bəhanəsi olub. Lakin 2018, 2020 və 2021-ci ildə keçirilən ümumxalq səs vermələrinin hər birində adanın sakinlərinin 50%-dən bir qədər çoxu Fransanın tərkibində qalmasının lehinə səs verib. Ancaq aborigen kanakilərin böyük əksəriyyəti müstəqillik tərəfdarları olduğunu bildirirlər. Son referendumların nəticələri də göstərir ki, adaya sonradan gələnlər kanakilərə qoşulmaq istəmirlər və ya çəkinirlər. Bütün bunlar da vəziyyəti getdikcə daha da çıxılmaz hala gətirir.